Prezident İlham Əliyev martın 8-də BMT-nin Sivilizasiyalar Alyansının ali nümayəndəsi Miguel Anxel Maratinosu qəbul edib. Miguel Anxel Maratinos lik növbədə BMT-nin baş katibi Antonio Guterresin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi və onun da salamlarını BMT-nin baş katibinə çatdırmağı xahiş etdi. Miguel Angel Amatinos BMT-nin Sivilizasiyalar Alyansı ilə ölkəmiz arasında uğurlu əməkdaşlıqdan məmnunluğunu bildirdi. İmzalanmış anlaşma memorandumuna uyğun olaraq müxtəlif sahələrdə təmasların həyata keçirildiyini vurğuladı. O, BMT-nin Sivilizasiyalar Alyansının fəaliyyətini daim dəstəklədiyinə görə dövlətimizin başçısına təşəkkürünü bildirdi. Qonaq Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Qlobal Bakı Forumunda iştirakından məmnunluğunu ifadə edərək, bu mərkəzin artıq beynəlxalq səviyyədə tanınmış və böyük nüfuza malik bir Tessat rolunda çıxış etdiyini dedi. Miguel Anxel Maratinos qoşulmama hərəkətinin COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun Bakıda zirvə görüşünün uğurla keçirildiyini qeyd etdi. O BMT-nin sivilizasiyalar alyansının təşəbbüsü barədə məlumat verərək bu çərçivədə dünyanın müxtəlif sahələrində konsert proqramlarının təşkil ediləcəyini dedi və bu xüsusda da ölkəmizlə əməkdaşlığa hazır olduğunu bildirdi. Prezident Əliyev Azərbaycanla BMT-nin sivilizasiyalar alyansı arasında çox sıx əməkdaşlığın həyata keçirildiyini qeyd edərək ölkəmizin bundan sonra da alyansın fəaliyyətini dəstəkləyəcəyini vurğuladı. Qoşulmama hərəkatının Bakıda keçirilmiş son sammitinin çox səmərəli olduğunu deyən dövlətimizin başçısı bu ilin sonunda Azərbaycanın hərəkətə sədrliyinin başa çatacağını bildirdi və ölkəmizin sədrlik dövründə çox yaxşı bir iş qoyduğunu dedi. Prezident Əliyev Azərbaycanda ənənəvi keçirilən və COVID-19 pandemiyasına görə müvəqqəti təxirə salınan Mədəniyyətlər arası dialoq forumunun da gələn ildən bərpa olunacağını, bu xüsusda ölkəmizlə BMT-nin sivilizasiyalar alyansının əməkdaşlığının davam edəcəyinə əminliyini bildirdi. Görüşdə Azərbaycanın zəngin irsi və təcrübə əsasında dünya səviyyəsində sivilizasiyalar və mədəniyyətlər arasında dialoq prosesinə verdiyi töhfə qeyd edildi.